Milli Elmlər Akademiyası rəyasət heyətinin növbəti iclası keçirilib. Əvvəlcə Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyev Bakı Dövlət Universitetinin 150-yi Azərbaycan Respublikasının yubiley medalı ilə təltif olunan şəxslərə medalları təqdim edib. Daha sonra çıxış edən akademik Ramiz Mehdiyev iclasda Miyanın biologiya və tibb elmləri bölməsinin və Lənkəran regional elmi mərkəzinin 2019-cu ildəki elmi və elmi təşkilatı fəaliyyətini əks etdirən hesabatlarını dinləyib. Daha sonra çıxış edən akademik İradə Hüseynova bildirib ki, 2019-cu ildə 991 elmi əsər, o cümlədən də 4-ü xarici olmaqla 16 kitab, 4-ü xarici olmaqla 17 monoqrafiya nəşr olunub. Qeyd edək ki, rəyasət heyətinin iclasında biomüxtəlifliyin, torpaq və su ehtiyatlarının müasir yanaşmalarla tədqiqi və bərpası, eyni zamanda da səmərəli istifadəsi, həmçinin elektron məlumat bazaları, xəritələrin yaradılması və s. istiqamətlərdə tədqiqatların aparılması məqsədə müvafiq hesab edilib.